durmurlar. Qaçdılar, getdilər. Əşi, ev yox, qoy qaçsınlar. Qulaq as. Balna, sən bax, qapalı məkanlarda su şırnaqlarına nəzarət fakültəsini bitirmisən, düzdür? Hə. Mən də atam sağ olsun da indi Oxfordda oxutdurdu. Gəl sən mənə qulaq as. Gedək Bakıya. Nə olsun ki, atamın bütün var dövləti keçib sənin atavın adına. Amma mənim atamın bilirsən də yaxşı dost tanışı var, əlaqələri var. Gəl sən elə öz ixtisasına uyğun, qəşəng işə düzəldək. Yaşayaq da özümüz üçün, nə deyirsən? Ay xınalı kəkliyim. Mən Bakıda qalaram, amma o işdə işləyə bilmərəm. Hər dəfə suyun aporla açanda məni vurub tulluyur evin damına. Həm də mən burada doğulmuşam, burada böyümüşəm. Ay balna, sən hələ tam böyüməm səni. Ona görə deyirəm ki, çıxaq gedək Bakıya, bəlkə elə oranın havası sənə düşdü, həm də böyüdün də. Deyirəm ki, xətirvə dəyməsin, çoxmuş deyə sənin dədən. Ay mənim aşkım, sənə 100 dəfə demişəm ki, mənim dədəm haqqında danışanda Azərbaycan sözlərindən istifadə elə. Mış nədir, denən kırsa deyəsə olmasa mən də başa düşürüm. Bir də ki, aşkım, dədəmə nəyə görə kırsa deyirsən, onu başa düşəm mən. Bütün pulları yığıb yatdığı kravatın altına. Kravat da qalxıb olub nə boyda. Hər dəfə yuxudan duranda başı dəyir patoluka. Ona demək lazımdır ki, biraz puldan xəstəsində bu qədər simic olmaq nəyə lazımdır ki? Görürəm ki, çox interesli adamlarsınız. Dədəvə denəm, bir dənə krosn alsın. O evin böyründəki yekə padnusu götürsün, yaxşı görünmür. Ayıbdır. Ay mənim şanapim. Dədəmə söz deyə bilirəm ki, dədəmə söz deyə bilsəm pul alıb yumşaq armud alıb yeyərdim. Bərk armud ağacdan dərvi yeməkdə dişlərimin deyi yaradır. Deyirəm ki, Nərbulat ayında belə bir şey olmaya da. O vaxt bizə elçi gələndə atama demişdi ki, Balanazın, nə demişdi, Balanazın 6 dənə kamazı var, 3 dənə evi var, 4 dənə də maşını var. Ərə gələndən sonra bildim ki, sən demə hamısı oyuncağıymış. Özə dədən məhlədəki dükandan nisiyə almışdı. Nə oldu axırı? Bütün pulları da atam gedib verdi. Aşkım, bir dəqiqə olar sənə bir söz deyim. Ola bilər, bizim o vaxtı pulumuz yox idi. Amma indi pulumuzu balta da kəsmir. Dədəmin pulu çoxdur. Al. Aşkım, qorxma. Balana! Ay dədə! Ay dədə oğurladılar! Ay dədə kömək elə! Az səni zənin olan sən. Bəstüdün pulu balta kəsməz, az kəsdi ki. Sən öləsən Şamama, sən qudurmusan. Ölənlərimin qoru sən qudurmusan. Az, səni o aldığım sümüksüz ət var, ha? O qudurtdu. Qudurmusan indi çiyinlərimi gəmirirsən, hə? Az yadındadır kasıbçılıqda gedirdik qəssabdan sümük alırdıq, ancaq içinin iliyin sovruğu yiyirdik. Niyə pulu mənə kəsdirdin, hə? Dinlən də, niyə kəsdirdin? Əsən mənə qulaq asansan nəri? Dünən 100 dollar vermədin ki, ma, gedim belimdəki ət xalı kəsdirəm. Xımışın biri xımış, iplə götdüm bağladın xalı ki, şamı narahat olma özü düşəcək. Az məsin görək də, səni yarından qanıyasan, bəsi də. Hələ bir dinlə var da. Sürüş də, sürüş yeri get də. Ən olur, sənə nə qışqırsan? Nə olur, az, nə olur, nə olur. Hələ bir sürüş sözün bilirsən. Get qabaq düşlər üzrümə, fısırlama mənə ki. Gözüm mağa çatır elə. Gəldi, kasım geldi. Qudan deyək, qudan. Salam eləkim. Salam eləkim. Hələ gündür eləmə. Vay, vay, Nazarım, buna bax. Həmən bu qış vaxtı mokuşuq şalvar genirəm. Atdan da 3-4 dənə sparçını genirəm ki, mənə soyuq olmasın. Bunlar mənim pulumu balta ilə kəsirlər. Ha, öl, ay qədir. Ha, bu nədə? Burada deyirlər də, ay qədir. Görməmişim bir oğlu oldu. Tutub balta ilə dolları ortadan kəsdi. Ha, don zamanı. Aşı, doza moza nədir? Sən haçan mənim adımı düzləyəcəksən, hə? Nazənin! Ne, Nazənin xanım? Ay, sağ ol. Nazənin xanım, biz bunu kefimizdən eləməmişik, mənim çıxarım var, ona görə kəsdik. Hə? Oturun, söz deyək. Oturun. Otur. Az axşam, axşam Qədir Məllim xanım, uzanım yatmışam. Bir də gördüm, nə uzunluğunda yuxu gəlir. Yuxu məni apardı. Birdən görürəm ki, yuxuda gerifim bacı. Nazənin xanım. Nazənin bacı. Hə, nə gördünüz? Balanazla, mən isə qaz otarmışım. Bir dənə qara maşın gəldi, fıs diyandı.
İçinden iki tane kırmızı pantarlı kişi düştü bunu, bastı maşına kaçırttı. Senin canımsın. Mini insandan kaçan kaçan gelin ki, vay balanazı kaçırttılar. Senin canımsın. İndi bu kış görür, vay balanazı kaçırttılar, ben yukudan ağlayıram. İndi bu kış görürken, vay kaçırttılar. Yukudan Erbala kardeş, yukudan. Bu zelil olmuş kış görürken, vay kaçırttılar bana. Vay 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 vay. Ata, Erbala da balanazı kaçırdılar, maşına koyup apardılar. Yukun tin çıktı. Ha kızım sen adamsın. Neler kaçırdılar ha? Ha balanaz benim için çoluk karpızdı. Balaza turşu bankasını onun başına tullayıp aparsınlar. Ne danışır ha? Niye ne diyen? Ay çöm sen koyduk. Ona söz demeyen uşağım hakkında değilsen. Sen de ay gelin. Ay Melisa. Bir gazların arasına yakışı bak da. Bir arala otun arasına bak da. Belki yemli yiyir. Belki orada oynayır. Ay Nerbala dayı ne danışırsan ne deyir? Maşına tullayıp apardılar. Vay Neri. Evim yıkıldı. Evimin ışığı söndü ay Neri. Az yakin tek bizde dördü. Bütün kette sönüyor. Onu demirəm. Deyirəm zülümle, zilletle oğul beyi tutur. Bildim lan Neri. Yaxşı ki özüm bildin ne? Bildin. Yazık. Görəsən neyi biçir orada ha? Yemeğe heçsə səhər xaş. Gün orta xıncalı, akşam da biti. Ana ver izle hindi kaçırdılar ne olur ha? Dün değil, yemeğim aktı değil. Değilim şey gelir mi? Okumuş adamsan, savatlı adamsan. Görəsən ne kadar pul istiyen? Heçsə, iki kulok. İki kulok? İki kulok. Ne de yani iki kulok? Ben onu bu yaşa kadar 200 mart pulla büyüdümüşüm. İki kulok pulla zarafat edirsin sen. Gel böyle deyin, sen oraya geçsen. Senden çok pul isteyeceksin. Sen bana bir samadan pulu ver. Ben gidip danışım halledeyim de. Bir samadan? Deyirəm ki, keşke bu nağıllardaki kimi istəyirdiler. Zeymur edilər ki, özü ağırlığında pul ver. 100 matla, 200 matla başımı bağlayardım. Dur, ben gidip halledeyim. Tamam. Yedi çeri, tank edip, yedi çeri. Kramatın altında benim pencəyim var. Pencəyim burada iç cibinde seyf var. Seyfi aç, bin samadan pulunu götür gel. Yaxşı, ne yapıyorsun, yedi. Balam getdi, balam getdi. Halledeceğim, zarafat olur. Halledeceğim, hank edin. Bir diplomat pulu, zarafat da ölür. Beni, zarafat da ölür. Dışarıma danışıp öleceğim de. Bana bilmesin. Götürün ay Qədir müəllim, götürün. Narahat olma, hallerim. Deyirəm ay Qədir müəllim, görəsən bu balamazı hansı taxta baş qaçırdı bu? Narahat olma. Bilmək olur ki. Əsas o da cəza azad eləsin. Narahat olma. Gəldi. Ay dede, beni kaçırtmışlar. Maşının içinde el kolumu bağlayanda baldırlarımdan bir tane tişlədim. Çeriz kuşu delisiyle kaçtım geldim. Halal olsun, halal olsun sana. Halal olsun seni dağın ana, gitti gelemez. Seni kim kaçırdı? Maraqlanmadın? Maraqlandım da, Qədir müəllimin adamlarıydı. Deyir ki, dədən Qədir müəllimin pulları qaytarsın, sənə də qol çəksin, biz də səni qaytaraq. Doğrudan deyirsən, vay vay çirilin. Sənin canınsın, dünən mən bunu yuxuda görmüşdüm. Gördüm ki, şamama durur, Qədirə kəllə vurur. Fikir ver. Qədir! Yoxum, şamama bacım. Qədir! Sen bilək. Deməli balanazı sən qaçırdın sən qədər. Yox, yalan deyir uşaqdır balaca. Ha, mən... Ha, bu nə da? Ay, ha. Yuxum kim çıxdı? Qədir gəlir Nərbalanın canı üçün, aha verib qızı Melisanı balanaza, aha pul nə qədər desən var, mal nə qədər desən var. Pul nə qədər desən var, mal nə qədər desən var. Deyirəm, Nazənin bu kasıbçılıq. Nə pis şeymiş. Bu üç ayda mən nələr çəkdim, nələr, nə zülümlər gördüm. Demə, ay Qədir, məni demirsən, dırnaqlarımı bıçaq itiliyənlə pilkalamaqdan yara quru olmuşdu. Vay. Hələ mən bu fitness zalına gedə bilmirdim. Qan tələbəzi bu kərpizin işləməkdən bu qan tələbəzi qollarımla. Bütün onun ağrısı vurdu, belimdə yırtıq əmələ gəldi. Belə bir abrusuzluq olar. Hələ bəri-bəri demirəm. Bərbərə getmirdim ki, bu evdə mənim boynumun danı kantımı düzəldir. Yadımda, o bu da əyri eləmişdin ki. Yaxşı yadımı sal. Bu dar yola girən kamazlar kimi hər yandan daldalı çıxırdım ki, heç kim görməsin. Yaxşı da, hər yerdə danışı məni biabır eləmə. Hələ onu de.
O gün o Suraya var idi, Suraya idi, nə idi? Zəng eləyib ki, belə deyir, ayna Zənin xanım, nömrəniz silinmişdi. Sizə zəng eləyə bilmirdim. Buna baxı, buradan bura mənə gəlir. Güya bilmirdim ki, nömrəmizi qəsdən silir. Vay vay, gör nə tər adamları bura, bələt də pul belə şey edirəm. Deyirəm, bu dilənçi Nərbaladan güzdən aldım pulu, döyə döyə aldım. Yoxsa başqa zor almaq olmurdu ki. Papa. Qol çəkdirdim ona biltər. Elə darıxmışam ki balanaz üçün. Bugün yuxuda görmüşəm. Deməli görürəm ki otağımızdakı divar peçi yoxdur. Aha. Onun içindən çıxır. Özü də üz gözü bütün his içində. Hə qızım, yuxu görməmsən sən. O dünən bacadan düşüb gəlmişdi. İrişib qalmışdı bacanın ortasında. Da şivabr ilə vurdum atdan yuxarıdan çıxartdım onu. Belə. Mama, balanaz həmişə dişlərini yuyanda mən onu qucağımda tuturdum ki o rahat dişlərini fırçalayırdı da. Amma indi mən yoxam, deyirəm 100% ayağının altına tabletka qoyub dişlərini yumaq istəyir. Qorxuram birdən düşər o vanikin içinə boğular. Ha qızım qorxma, olar. Papa, mən istəmirəm ailəm dağılsın. Yox, istəmirəm. Ha, İndi Nərbalə dayıgil gəlir, barışıq üçün gəlir də. Sən mənim canım nə olar? Təklikdə ona nə deyirsən, nə inirsən özün bilərsən. Amma adam içində Nərbalə dayıya təpizə vurma. Yaxşı görünmür də papa ona görə. Ha, buna necə hörmət eləyəsən ha? Ha buna bax, Tarzan səsi çıxadır. Ayıb da, bu nədir? Gədilən. Zara zarılır yenə. Gədi. Ha yaxşı da keçərə. Gəlin az burdadılar. Burdadılar, burda. Sənə minəyim gədin mənim. Nə deyirsən? Ha bir dəqiqə nə çıxır? Ha mən qapını bağlamışdım, iti də buraxmışdım həyətə. Siz necə gəldiniz ha? Gədilmədim. Gədin. Ha idi mən. Bu yağları biz gələndə gördük ki, it hasarın dibin qazdı, çıxdı çölə. Biz də elə həmən deşikdən girdi, gəldi tutdu burada həyətdə. Həmən deşik, hə, bunlar nə, bunlar nə? Mən sənin bacın, ağzından öyrək. Dur da şəp rəngi çay dəmlə, yanında da Moskovski konfet. Az, Melisa, sən də çay dəmlənənə kimi balanazı götür, get həyətə, hinduşkadan zatdan kəs, kabab elə. Ay Qədir müəllim, kabab hazır olana kimi, sən də get turşudan gətir, süfrəyə düş, yol gəlmişik, ağzından ölürük. Başa düşmədim, siz yol gəlmisiniz, yoxsa açlıqdan gəlmisiniz? Heç də yoxdur. Yəni? Qarnıma şiş batsın, bir nəfəsə hamısını dedim, birdən dedilər yox. Onu bir-bir deyəni dedim, bir-bir deyəni, bəlkə birinə hə deyəcək indi. İnteres adamsın deyəni. Qədir müəllim. Qədir. Hə, yaxşı, başım ağrıyır, qulaq. Qədir. Qız boşanıb gəlib dədəsi evinə. Gəlmişik üzr xanlıq eləyə, bir oturaq söhbət eləyə. Biri-birimizi başa düşək. Stol yoxdur, oturmağa. Oturum dərdimi deyim də, başlayayım də mən. Stol dələki, stolu var, təzə almışıq, ondan istifadə eləmiydi. Bir dənə stoldur. Hansınız siz oturun. Nə mən oturacağım? Ay dədə, mən oturmalıyam da. O gün də həkim mənə demədi ki, ay bala, otur. Sənə dedin? Hə. Ay pısmış şar. Sən həkimdə biclik edirdin, dedi, ay bala, keç otur. Deməliyə burada otur. Mənə baxın, dalaşmayın, özüm oturacam. Dünən televizora baxanda divanda yatıb qalmışdım. Mən də səni qucağıma aldım ki, aparam yerə qoyam, belim sərtib, ayaqsa duranmıram, nəri, özüm oturacam. Az, bəs ki, sən hardan otursan, az? Mən ailənin başçısıyam, görmürsən başım nə boydadır? Nədir? Gəlir mənim, məndə təzənincə problem əmələn gəlim. Mənim yuxarı təzikim yuxarıdır, aşağı təzikim ondan da yuxarıdır. Mən əyək üstünə qalanda başım gecələnir, apinçitmə sancı verir. Qoy mən oturum. Ha, yaxşı, mən oturmalıyım. Mən özüm oturmalıyım. Bu nədə? Azanın, dur amı. Kimsə, səni zənin olasan. Səni yarından qanıyasan. Fikir görürsün, az əmin altından üstün çəkilir. Kim deyil? Birinci yerin hürməti olan. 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 Haa, yaxşıdır, haa, yüngüllü eləmi, haa, yekə adam var sizə. Üçümüz oturun bir stolda, yaxşı, oturun. Gəl, üçümüz oturun, gəlin. Bu nədə, qırırlar bir-birilərə. Üçümüz oturun, gəlin. Buna bax, olursa bax adam. Oturun. Oturun üçümüz də, haa. Haa, indi oturmuşkan sizə bir əhvalat danışım. Bəyin. Deməli, Şah bir gün oturur qonaqları ilə. Bəyin. Bu an xidmətçi gəlir zakaz götürməyə. Deyir, kim nə istəyir zakazını versin. Şah deyir ki, mənə bir qəşəng bir çay gətir. Qonaqlardan biri deyir mənə bir su, biri deyir kofe, biri deyir nəm ayran, biri deyir süt. Bu momentdə xidməti çıxıb gedəndə Şah onu saxlayır. Deyir, mənim zakazımı götürdüm, bildik. Sən bu qədər qonaqların zakazını necə yadda saxlayacaqsın? Xidmətçi deyir ki, Şah sağ olsun. Sizin zakazını götürdüm, mənim yadımda oldu, mənə bəsdir. Güyə mən zakazı gətirəndə bunlar qorxulandan deyəcək ki, biz bundan istəməmişdik. İndi mən sizə deyirəm, Nərbala, siz bizdən nə istəyirsiniz? Tələsmə. Hələs, nə deyəcəm? Bu bir dənə maraqlı söhbətdə mən edeyim. Demək, omikron bacım. Nazənin xanım. Nazənin xanım. Demək, bir gün doğuşanla dəvəm,
postun qabağından keçəndə görürlər ki, qaban quyruğun qatdığım taksiyə mi? Ay, nəri balaqa da? Bu nə əhvalatdır, hə? Nə olum ki? İmkan verim söz ki, axıra kimi danışam. Axırına gəlib çıxa bilmirəm axı mən bunun. İnteres adamlar dedi, yenə sözümü kəsdi. Bebe tovbandı. Nazənin xanım! Nazənin xanım, eybi yox. Eybi yox. İstəmirsiniz ki, Melisa ilə balanaz danışsın, mən razı. Yaxşı, yaxşı, onu qoyduq qırağa. Mənim gəlməyimin bir dənə də başqa səbəbi var. Deyim. Nə səbəb deyilə, deyilən görək. Demək, Qədir müəllim, bizim anaş toyuğumuz neçə gündə qırt düşmüşdü. Götürdüm bunun altına, ot yığdım ki, yumurtaların yıxsın. Neçə vaxtı da inək az idi, inək gəlib bunun altından o otları götürüb yiyib. Toyuğu da götürüb yumurtaları vurub qoltuğuna, gəlib girib mənim kravatımın üstündə bala çıxardı. İndi buna da bir söz demək olmur. Yaxına gedən kimi dimdi yatır. Sənin canın üçün. Demək olar ki, 10 gündür mən ayaq üstə yatıram. Demək olar ki, ümumiyyətlə yatmıram. İndi mən ölürəm yatmaq üçün. Çox xahiş edirəm, yolda gəlmişəm, ümumiyyətlə yorğunam. Gedim bağaşan girim hamamam. Çimim, sənin qırmızı belə rəngli xələtin var, onu da giyirim. Girim içəri bir yarım saat uzanım. O vaxta kimi siz də durun, yemək pişirin, geçen süfrə açın. Çörək yey söhbətini bir-birimizi başa düşürün. Saxla, bu nə danışır, ha? Siz bura yatmağa gəlmişsiniz. Qızım, buna görə dedim bunlarla barışaq. Durun başım bana. Yox, bildim, ha? Bax, bana, qoyduq, anaş, belə gəl. Bildim, ha? Yox, ey, yox, 5 dəqiqə. Güyə, mən 5 dəqiqə yatsam. Kəlçəbaş gəlibsən, kəlçəbaş da gedəsən. O nə sözdən? Azadam əlində kəlçəbaşdır, o nə sözdür? Sürüş, az burdan, sürüş! Düz deyirəm də, nə? Kəlçəbaşsan. Qədirin o qədər pulları əlində idi. Nağardın, nəyə bildin? Cəmatın əlində pul olanda gedir qırqızıl alır, dar günü üçün saxlayır. Sən nağardın, nəyə? Nağardın. Kişinin oğlu getdi, balıq artırma zavodu açdı. Pirani balıqlarında doldurdu tökdü ora, balıqlar da bir-biri yeyib basıb yedilər orada. Məsələ gələ yeyir. Əcə olmasa gedib əynə başa paltar alardından, ha? Cındırından cin hürkür, bunun vidinə fasonuna bax. O nə söz, utanmırsan sən? Az utanmırsan, adam mənim eləyən ki, söz yer, nə olmaz, mən litfas olmaz. Cəmaat mənə deyir ki, Nərvala gec-gecə Lady Gaga yoxşur səni. Hə, indi sən mənə bəyənmir. Özün bir nə biləyirsən ki, TikTok-a videon çəkirəm, bəyənməm əz gəlsin, əsəbləşim piş görsənəm. Hə, nə var, qardaşın da TikTok paylaşır, istəmirsən onu keçəm izləyicilərdə. Ay, Nəri, özü öldürməyi, nə qədər də layiq toplasan, mənim qardaşım kimi layiq toplayamayacaqsan. Mən sən qardaşın kimi güzgün qabağında ağ gəlinli paltarı giyib oynayıb belə paylaşmıram TikTokda. Yaxşı eləyir, əlin içindən gəlir. Qardaşıma söz atı sən, nəyə? Ay, ana, bir dəqiqə deyanın, TikToku saxlayın bir dəqiqə. Bugün mənim uşaqlarımın bir yaşı tamam olur. Melisa məndən ayrılıb gedib dədəsinin xarabasına, mən onların üzünü bir aydı görmürəm. Sənin ay dədə bu dəqiqə axsaqqallıq eləyib, qabağa düşüb. Gedib Qədir müəllimcilə bizi barışdıran vaxtındır. Gəlinlik paltarı giyinib TikTok çəkən vaxtındır. Qışqır, mən gəlinmə nə? Mən gəlinlik paltarını nə bir dəqiqə giymədim ki. Alıb evə qoymuşam da, dedim yaxşı baxış gələndə giyinərəm. Düz deyirdin aşağı, düz deyir. Get o balonda 50 qəhvirlər yığmışıq ha. Onu götür, tək o büzüşmüş şalları cibinə, nəri? Gedək yolda da uşaqlara hədiyədən zaddan alıq, gedək Qədir müəllimcilə də nə? Evimizdə də qaz gəlmir, soyuqdan donduq öldük. Gedək orada heç olmasa biz canımızı istiliyi keçsir. Qədir müəllimdə dəvətnamə göndəribim. Oradan? 5-ci masa. Gedək, onda mən bilirəm ki, 100% o bizi hörmətli qonaqların yanında otuzduracaq. Bəlkə bir tanış-tunuş tapdım orada, işləməyə zədə bir köməklik oldu mənə. Gedək, gələyinimizi Gəl, qulaq at, mənə bax, sən bir az fəri döyürsən, səni bu erkək dana təpi ilə vurandan sonra yaddaşın itibi, şeydi, televizyonu sonra canım səni xaladeynikə çıxartdım toqdan. Mənim yaddaşım yaxşıdır, eşiq yanırdı ki, bir xaladeynikə çıxardım toqdan, xaladeynikə böyür üstə qoyub, döşə salıb, balanaza beşi eləmədik. Televizyon bəs nə oldu, televizyon çıxartdın?
Televizorun da içine su doldurup akvaryum eləmədi. Xoş gəlirsiniz, xoş gəlirsiniz. Çok sağ olun, çok görsənəz. Mənimlidim, küsüm küsmüyü, mehriban qarşılayır. Bəniyə gəz içirsin. Qodayım, qodayım. Gəldik avtomağzanam, yani üçümüz. Gördük ki, taksidə üç dənə yer qalıb, avtobusda bir dənə. Taksiyə pulumuz çatmadı, elə avtobusda üçümüz birbirimizin qucağında oturduk, gəldik. Həy, yuvarlı. Həy, bir dəqiqə deyəm, görsən, telefon anlaşalım, olub, Deyəm, mən səni yığıram. Gözlə yığıram, gözlə. Qədir müəllim, sən bizlə danışmırdın? Ay, telefonla danışırdım. Salam Qədir müəllim, bəs Nazənin başı hanı? Ay, Nazənin xanım, bu hörmətli qonaqlarımız var, onlarla məşğuldur. Siz də keçin oturun masalarda, keçin. Oturun masalarda? Ha, keçin, keçin. Gəl gələndə deyirdin, gedək çatan kimi qızınacam, indi qızınarsan çöldə. Gəlin, mənim bəbəxtimdən avtobusda, mən oturduğum tərəfdə pəncərə yox idi. Şoför götürüb ona kulyonka salıb. Bu zəll olmuş da götürdü çilə barmağıyla, deşdi kulyonkanı. Külək qurudub boynumu, ölürəm. Qədir ata, həkim mənə kök suğundur, soku yazmışdı ki, anam onlar çəksin, sokun versin, mənə içim boyum çıxsın. Onda pulumuz olmadı almağa, anam kələmlə noxudu qatdı bir-birinə, sokunu çırdı mənə, qarnımın ağrısından doğranıram. İcazə verin keçin, bu olam ki. Yanın da içəri keçməyirsiniz, siz keçəcəksinizdən, öştələsinizsiniz. Deyin görüm, 7-ci dozanı vurdurmuşsunuz. Yəni 7-ci dozanı? Bəlkə də, cəmaat 1-ci dozanı hələ indi vurdurub qutarıb. Sən bizə 7-ci dozanı vurdurursan. Bəlkə də, keçin dəfə gələndə 6-cı dozanı vurdurdun, saldın bizi içəri. İndi 7-ni vurayım. Yox, yox, indi mən içəri buraxam mənəm. Xəstəlik yayılıb, özü hörmətdim qonaqlarım var, gəliblər, məni gözləyirlər, nəvələrimə hədiyə gətiriblər. Mən gedim onlarla məşğul olum, siz də oturun, gözəl havada təmiz havada. Keçin ələş. Metro kartı gətirmişəm, ey nəvələrim üçün, hədiyyə. Bu nə də? Metro kart nə də? Qədir müəllim, mənim pulum yoxdur, onun üçün bankda kart açdırmağa, ona pul qoymağa. Buna gücüm çatır, metro kartı. Hər ay 1 manat qoyuram, uşaqlar böyüyüb 18 yaşında çatanda babasının şotuna fırlansınlar da metroda. O yana bir yana. Əzəs lan o, üzü bu tərəfə baxsam etən. Oraya mı bıraq? Yox, yox, amma incimi, mən siz səri bıraxam mənəm. Evdə o qədə qonaq var ki, afçantlar, povurlar çatdırmırlar. Gör nə deyirəm, bax, gül kimi həyətim var. Özü-özüzə qulluq eləyim. Bax, şamma bacı, evin dalında dəyirman da var. Götür buğdanı un elə, üyüt, çörək pişir, yiyin üçün özü bütün də. Hər bir şərait var da. Keçin, keçin. Nə? Keçin. Girməyin içəri. Fikir verdin, gördün. Evi yoxdur şamama, evi yoxdur. Danıqdır mühün özü-özü. Bayaqları gələndə girdim şarma nömrə birə. Qəşək üç dənə şarma almışam. Sən kim balaca, özüm üçün böyük. Gedək bunu yiyək. Ondan sonra girək TikTok'a, mənim üçün geçen videolar çekelim. Geçti, geçti, geçti. Evi yok geldin. Lazım olmadın bize. Geldi, geçti, geçti. Yaxşı, yəni gəl, yaxşı gəl. Nə olur? Nə olur? Bəzəmisən? Qəşətdir? Deyirəm ki, səni zəllin olasan, balanaz. Gül kimi meşədən yolka qazı gətirmişdim. Atdı, peçə yandırdı, qandı bu boydasın. Bu nədir? Bax, uşaq gələndə üstündə qışqırma, ha. Biraz uşaqla xoş danış. Ay, mənim böcəyim. Az yaxşətimi çəkməsən, ana böcəyimdən. Ay, mənim para bizərim. Birdən deyirəm, qalqmasa qulaq falına zada çıxarlardan, ha. Az nə qulaq, nə danış, az qulaq falı nədir? Hə, dana. Noruz bayramıdır, hə? Buuuu. Az noruz bayramıdır, qulağın belə qoysun qapıya. Az qış deyə, yeni il deyə. Aaa, noruz bayramı deyil. Ben mən nəb qədər şəkər bura paxlava pişirmişəm, dağıracam onları. Bu nə danışın, az xəstəsən sən? Necə şəkər bura paxlava? Ay, Şamama xala, bəs o soğan qabıqlarımla yumurtaları boyamayım? Az əlim üzümdə qaldı, əlim üzümdə. Ay, bana sən savadlı adamsan, bu Amerikada Oxfordu nədir onu oxumursan, bu sənin təhsilin zadına hara getdi bana? Nə bilim, ay, Nərvala dayı, Şamama xala deyir, mən də onu eləyirəm də, mən neyiniyim? Bildim, nəri, başın haqqı, məni bir sənlə çaşdırır. Nə? O yataq otağımızda, belə kravatımızın başında belə 2002-ci ilin kalendarı var, üstündə də Mətanət İskəndərinin şəkili. Bax, o məni çaşdırır. Az o kalendarda mənim Noruz göstərir. Orada da qışdı da, orada da dekamırdı da. Xəstəsən sən, ged onu çıxart oradan. Balamız orada yazıb ki, Noruz bayramıdır. Ha, mən də oxudum, çaşdı. Ged onu oradan çıxart reddinə. Çıxartanmaram. Niyə? Divarda bu burdana deşik var, pis görsənir. Qalıqdanı orada qoyar. Direkt adam çözün sən, internet adamlar çözün.
yanında gel. Ey, ay mama, bayağıdan mı kendin o başından bu başına? Papağ atağda kalmışam. Hiç kim hepsine koymur papağım üstüne. Dayandı da kurban olmaya sevmeşme, güvertiye, güvertiye. Bir dengede bu ne danışın? Ay pısmışlar. Ay tükü tökülmüş koca garillar. Nuruz bayramı değil. Nuruz bayramı da papağ atırsan. Ne yiyeyim ey oy dede? Mamam dedi de dedi ki deden onsuz da fersizdi. Nuruz bayramında heşnanmır sürüye koymağa. Neden heşnanmır ha? Değil de mama. Heşnanmır, heşnanmır. Sen de bana bak he. Bu stolun üstüne koymağa güvertiden başka bir şey yoktu. Ya getir de. Ha! Ne almalıydım Neri? Ne almalıydım? Verdin Floyd'dan ha? 50 manat pul verdin. Ona da gittim güvert aldım. Düşen odudan ha? Onunla belki et alacaktım. Belki koyun alacaktım. İneği baş alacaktım. Az bin demeyeyim. 50 manatın 10 manatına güvert alardın. Kalan 40 manatına toyuk alardın, düğü alardın, obrisin, böbrisin alardın de. Ha biz bilmiriz. Ben de güvert almışam da ha? 10 manatlık güvert almışam. Ne istiyorsan ala ye. Ala. Az bildin neyi be 40 manata mı? Ala. 40 manata da semen aldın da ha? Otta. Ne demişsin semen? Az Nuruz bayramı da semenin neymiş de semenini? Öyle. Ay bana semeni baktı di. Hani semeni? Neri bir sen oldu. Bak hayatta göğetleri yiyordum. Denen he. Bir de baktım başım açılanda gördüm koyun semenini yer. Bu neden? Kaçtım koyunu kovalamağa. Qayıdıp gelende ne görsem yaxşı. Ne gördün? Bir de bakıram keçi göğetleri yer. Ne tər el attım keçinin ağzına. İndi göğertini keçi dartır, mən dartırım. Keçi dartır, mən dartırım. Keçi dartır, mən dartıram. Yaxı da, yaxı bəsi də. He, aldım ağzından göğertiləri keçinin. Ne sən? Gətirdim, qoydum. İntiris nə adam səni. İntiris nə adam sən sən öləsən. Nəkşər sənə mənsinə. Açmışdınsa, həyətdə o tək ayaq toyuq var idi. Ha, bax onu qəşək kəsərdim belə başını. Təmizləyərdi. Mən də gələrdim sağa qəşək çığırtma pişirərdim. Yanında da kartofla, səndə boğmalanardı. Niyə məni bayram? Mən sizə. Yanmırsan, mən sizə sakin ol da, nə olur. İntiris adam sən sənimlə gəl. O tək ayaq toyuq var idi həyətdə, yoxdur. Sattım. Oh. He, on puluna Şaxta baba çağırmışam. Az hə gən yaxşı olsun. Əlinə tutan fırlanaq yoltanın böyründə. Santa Claus ki. Da nağır aşıq indi. Nağır aşıq nədir? Ay Qadir, dedim bayram günü gedək qızımıza gizlincə dəyək. Bax gəlmişəm, mənim günümə güzaranma. Gör məni nə günə qoymuşsan sən. Harda görünüb ki, iki dənə Şaxta baba bir-birinə qoşulub zakaza gedir, hə? Mən qarqız olmalıydım. Aa, Nazənin, sən bilirsən ki, sənin əynində qarqız paltarı yoxdur da, mən neyim? Sən bilirsən ki, bu Nərbala mənim qohumumdur da. Mən ona bələdəm də, bizim nəsil səviyyəsizdir, narahat olma. Niyə elə deyirsən? Mənim sənin səviyyən zadın yoxdur. Yaşın, mənim pulum ola bilər, mənim pulum var düzdür, amma səviyyəm yoxdur. Görmədin, neçə ay pulsuz qaldım. Biz səviyyəsiz hərəkətlər edirdim. Hə, onunla sizə baxanda bizim nəsil səviyyəlidir. Sizin nəsil səviyyəlidir? Həlbəttə ki. Gördüm bə sizin nəsili. Qardaşın gəldi bir gün bizdə qaldı. Bu akvarma qırmağa atdı o dekorativ balıqları tutdu yedi. Sən canım qardaşın işin olmasın. Yaxşı, bəs mənə bacıya davə eləmək. Yeni ildir, bayramdır. Biz onlar da öyrük. Yaxşı. Gör nə deyirəm. İçəri girsəm, görsəm ki bunlar mənim qızıma yaxşı baxırlar. Cibimdə bir paçka dollar var. Çıxartsam o dolları. Basacam Nərbalanın ağzına ki, kef elə, ged yaşa. Həmişəki kimi, heç repertuarında. Bura bax, üzü bağla. Ala tut. Üzü bağla. Qoy, saqqalı qaldırım. Amma səni görməsinə tanımaz. Üzü bağla. Getdi ya. Get. Get sən. Ha, gəldilər, Şaxta baba gəldi. Şaxta baba, Şaxta baba. Buyur, buyur Şaxta baba, keçin yuxarı başa. Keçin peçin yanına, keçin peçin yanına. Güzel nəbələri. Hoş gəlmişsin Şaxta baba, hoş gəlmişsin. Mənim Şaxta baba gəldi. Şaxta baba gəldi. Şaxta baba, hoş gəlmişsin, hoş gəlmişsin. Bir dənə sənə şiir demək istəyirəm Şaxta baba. Dedi mənim nəbəmdir. Deyin ki, Şaxta baba, Şaxta can. Hardasın bu vaxtdan? Payızda gəl, qışda gəl. Ay dədə, deyin da bir dəqiqə, mən özüm deyim şeyim. Ha, dinlən, dinlən. Şaxta baba, Şaxta can. Hardasın bu vaxtdan? Laf atqanı ver mənə. Gedim bağda işləyim, gəlib. Əb, dayan görüm, hə. Git-git şeirdə danışırsan Şaxta baba ilə qarqızın. Köhlə şeirdir, valla, köhlə şeirdir. Şaxta baba ilə Şaxta babanın yanında. Ay Şaxta baba, Şaxta baba. Keçin süfrəyə əyləşin. Mənim nəbələrim. Yoxdur, yalan. Siz bilirsiniz ki, hər yeni ildə Şaxta baba bütün arzuları yerinə yetirir. Yəni? Kimin nə arzusu varsa,
Şaxta babaya deyə bilər. Şaxta babadan nə istəyirsiniz? Nə istəyir ya, nə istəyir? Ona fikirlər. Baba, bu gözəl balamız şaxta babadan, balaca balamız nə istəyir? Mən gözəl balaca bala da öyləmi, mən kişiyəm, 35 yaşım var. Hə olsun, bu 35 yaşlı balaca kişi şaxta babadan nə istəyir? Şaxta baba, mən sizdən xizək istəyirəm, gedim sürüşüm. Sürüşmədən? Dur, nə istəyir? Ay bala, sənin arzun ürəyində qaldı. Ay şaxta baba. Mənim bir arzum var. Hə, dinlə. De görə. İstəyirəm Miami-də olum. Özü də bu saat. Bax, gözümün qabağındadır. Dənizin qırağında, 40 dərəcə istidə. Uzanmışam lijankada. Özdə qarğıdalı satıram. Ay, yaxşı nə qarğıdalı, nədir lijankada? Nə deyir mən? Dənizsən sən? Ha, bunların arzusuna, istəyinə bax. Ay, mən qızıl balıq da öyrəmi. Özə gör nə deyirəm, mən tələsirəm, mən burdan çıxıb gedəcəm Zabrata. Zabratın da yolu bilirsiniz ki, profqadır. Abala, sənin nə arzun var? Tez arzun da mən çıxım gedirəm. Bildim, nə olar, hamısı dedim, mənə gələndə deyirsən tez deyirəm. Tələsirəm, bax, biz işimiz gedirəm. Deyim, deyim, deyim. Mən nəyim bir yana arzun var, şaxta mənə. Bu üzümüzə gələn il, mən biraz pulum olsun. Bak el olsun ki pulumuzun sayını bilmeyin. Benim bir tane kudam var. Kudam. Eşeğin biridir. Çok imkanlı adamdır. Onun pulu keçsin bana, o da olsun benim günümde kasıp olsun. Ben onu isteyirim. Olsun da ne olan ki? Bu ben de pul günümde, ben de gündüz arı. Kudam eşeğin biridir. Aa, Nərbala mənəm, Qadir. Sən nə yüngül adamsan, sən nə xəribəsiz adamsan. Gələndə yolda dedim ki, Nazənin, gedək onlara, görsəm ki, mənim qızıma Melisəyə bunlar yaxşı baxırlar. Yeməyinə, içməyinə, çıxaracam cibimdən bu paçqanı, soxacam Nərbalanın ağzına ki, ged yaşa, kef elə. Buna da sən mənim qızıma göy-göyərti izdirirsən, göy-göyərti izdirirsən qızıma. Ağzı var. Narim. Asa ağzı var. Bildim, qızım, dur gedək. Bu nə də, bu nə qohumçuluq də, bu nə hərbiyyəsiz güngül alədə bə. Mənim qudam. Bildim də ki, danışarıq. Bunu da vay, da vay. Hadi qoy telefonu qırağa, nə intiləş bana. Telefondan danışana bir imkan verin də. Gəndir məlim, xayiş edirəm. Xayiş edirəm diqqətlə, keç otur yerində. Bu nədə? Xayiş edirəm diqqətlə. Sözümü de. Gəlir mənim, sözüm bu, balaca qızı vızı vız. Mənim? Yenə vızıldı. Qızı vızı vıza gələcək elçi, hələ belə adam deyil. Xudu müəllimin, Xudu müəllimi tanıyırsan da, Xudu müəllimin oğlu istəyir sizin qızınızdan ayrı həyat olsun. Hələ belə adam deyil mi Xudu müəllim? Bilirsən hansı Xududur, bu saxsı qablar, zatlar düzəldir, deyə satırdı. Əşimin sayansı bu, palçıqdan özünə bir dənə ev keçməkdir. İmarət, imarət. Allah Nərdimazarın evin yıxsın. Gəldilər, böyrdə moykançdılar. Suy davlərindən nətər vırtısı olun palçıqdan olan evinə. Ev uçdu get. Ev uçdu. Sənin canın üçün. Yaxşı, yaxşı. Mən benim birinci kürəkəmdən yarımışam ki, ikincidən də yarıyım. Nə olub? İnanmıram sən. Nəyə inanmırsan? İnanmıram. Nə olub, ey Xudu müəllimə nə olub ki? Düzdür. Mən razı, mən razı, ensiklopediyam bazı. Nazənin xanım. Nazənin xanım, mən razı. Bir dənə mənfi cəhəti var Xudu müəllimin. O cavan vaxtı karateyə gedib, başında qalıb da, indi hara getdi karta göstərir. Deyərəm, onu eləməz. Onun başqa bir nədir, mənfi cəhəti var. Xudunu mənə tanıttır, Xudunu mən tanımıram. Xudu həmən Xudu idi, o maşının sürəndə qayət saxlığına dedi ki, niyə kəmər taxmamsan? Bu da qayət dedi ki, azarın olsun zat. Odur da, odur elə Xudu. O da mənim qohumumdur, amma Xududur, o sən deyən Budu müəllimdir. Bududur o. O əm nəvəsidir, əm nəvəsi. Əmlə, vay, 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 vay. Nərbala, deyirəm, o cür qızım getdi Oxford oxudu. Gəldi, düşdü bunların ocağına. O burada Oxfordun diplomunu bu həyatdan mangal yandırmağa istifadə edirsə. Bəsdir nə, bu nədə? Yaxşı, sən də qutardı, hə? Yaxşı, mən o bursu qızımı da oxduracam. Öz ixtisası ilə işə düzələcəm. O diplomu da batmayacaq. Vay, geri gedə. Vay, oxutdunacaq, nə mən başlamışsan, oxutdunacaq. Oxford oxutdunmuşsan, düzdün? Oxford, ay, mənim, ay, qardaş, əsas həyat məktəbidir. Həyat məktəbini oxumaq lazımdır. Qulaq, Oxforddan qaynanan kürəyini kisələməyi öyrədindən öyrədmədin. Sual verirəm, öyrədindən öyrədmədin. Bu da savatsız adamda. Qulaq, lezvayla lobya doğramağı öyrədindən öyrədmədin. Öyrədmədin.
palçıqla qazanın dibini sürtmək. Öynədinlər, öynədinlər. Öynədinlər, ne, o boyda binanı nəyə tekiblər? Bir dənə ingilis dini öynədinlər Oxford'da. O da burada 50 manat hələ məllimlər öynədir. 50 manat. Hən, hən, bəni. Zaten mənim qızım Oxford'u təşəkkürnamə ilə bitirib. Təşəkkürnamə ilə bitirib. Təşəkkürnamə. Sən də gətirib ayda 50 min mənə pul versin. Gündə 50 dəfə sənə təşəkkür edirəm. Ölümü istəyir, xan kişi. Mən qızımı vermək istəmirəm. Mən çəkdiyimi çəkmişəm sizdən. İnanmırsan mənə? Ha, inanmıram. Eybi yox. Mandragon bacım. Nazənin xanım. Nazənin xanım. Nən istəyirəm ki? Sizin kişi xanımı. A, kişi, dayan görək. Kişi xanımı kimdir? Qızımızın adı Xırda xanımdır. Kişi xanımdır. Xırda... Hani hadi axırı o Xırda xanımı verin Xudu müəllimin oğluna, nə deyirsiniz? Xudu müəllim kimdir kişi, hə? O kefli olub toylarda mikrofonu götürüb qışqırırdı ye. Hop! Onu deyirsən? Yaa! Sən gəl Mithun müəllimdir. Az deyirlər də, kəlama tanışdıq verdi. Deyirlər də kimlərdən deyirlər. Əldən, nə yadıma salıram bayaqdan, hansı Xududu? Bildim, o Xududu, o açılışlara gedir deyir. Açıldı! Yox, o dön, o əmin nəməsi deyil. O dön! O Qalatasarayla Fənərbaxça futbol oynayanda o biri lüm-lüt soyunub əti tökülsün onun girdiyi stadiona o deyirsən. Vay vay vay, sən? O da dur. Sürüşdən burada, bəlkə də? Ta bilmədim hansıdır. Görmüyün, sən bilmirsən mən onun dayımdır o? Əli sizinkilərdən çıxardı da elə şey. Yaxın gənə, yaxın gənə mən. İndi qonan qaçın, görün nədir. Süt mənə qudaya, qudan vözə, inanın. Mənisən? Mənisən? Gəl mənə görüm, sən qıza dinlən, kəmə verirəm. Sən durun, hazırlıq görün, dur nəqə, dur nəqə. Qonaqlar gəlir, bazanaqın gəlir, ey bazanaqın. Bazanaqın gəlir. Vay, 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 vay. Vay, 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 vay. Oy, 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 oy. Yandım, yandım, yandım. Nazənin bacı, bu çay dəqiq qaynamışdı. Haynar bala qalcı, əlbəttə ki qaynamışdı. Bizdə fit çalan çaydandı. Əvvəl qaynayır, sonra fit çalır. Fit çalan, gördün bana, gördün. Ay, qoca meymun. Bayaq sənə dedim ki, harada gəldi fit çalma. Fiti bu çalıb, elə bilim gəfədəndir. Şimdi qalmışam, ey yollarda. Üzüldü, bey dayma. Qonaqlar gələmiş, gedin bir də qaynadım çayı. Mən gedim, zəhmət olmasın, zəhmət olmasın. Gəlir məllim, ürəgi, vizi, üzüm eləməyim. Gəlirlər, elçilər, özə qəşək imkanları var. Lazımdır, deyərəm, 10 manatdan süt pulu verər. Hə, 10 manat nədə, yaxşı, ayıbdır. 5 də qoysun üstünə, deyim, 15 verir. Hə, yaxşı, süt pulu nədə, 15 manatdan da ayıbdır, yaxşı. Hə, yaxşı, yürək. Götürmürsən, verərsən, mən götürənə. O, lazımdır, yaxşı, ayıbdır. Hə, özə harada görsənib ki? Qızın batsın qaynatası süt pulu götürsün. Adama nə deyərlər? Adama nə deyərlər? Adama deyərlər əclaz. Adama deyərlər şərəfsiz. Tərbiyəsiz. Adama çox şey deyərlər. Yaxşı, ayıbdır. Əki disinlər də, onsuz da o sözün az qarını sən mənə gündə 10 dəfə deyirsən. Mən adam, mən götürərəm. Özə qulaq az. Kişi mənə zəng eləmişdi. Dedi, bankamatın qabağından pul götürüb gəlirəm. Mən adam olmaq. Başa düşmədim, hə. Mən hələ qızı ona verməmişəm, mən onu tanımıram, bilmirəm nəsidir, harada işləyir. Buna da, ucə bu, pul götür gəlir. Lazımdır, hə? Sən heç nədən narahat olma, proqram hazırdır. Sən əvvəldə o bir dənə giz-giz lətifə danışırsan, nə bilim, söhbət danışırsan, onu danışarsan, dalınca da balanazla Melisanın geçək nəlbəki rəksi var. Şiddirim, ayıb da, yaxşı, hə? Niyə? Nəlbəki rəksi. Danış, hə, danış, hə, o əhvanatı var. Danışmıram, geri qeyd, özün danışarsan. Onda mən danışaram. Danış, hə. Bilirsən, hansını danışacam, danışma. Bu, mənim yaxşı bir dənə anekdotum var, nə deyinsən, nə deyinsən, deyin Dəvi ilə doğuşan poştun qabağından keçəndə Yine dəvə Görümlər ki, qaban buyunuğun qatdiyi Yaxşı, bəstə, bəstə, bunu neçə dəfə danışdın, qutar, bəstə Məri, qurban olursa, o Əhməd haradadır kinosu var, ha? Bax, orada üzüm rəqsi var, ha? Nazənin başı ilə o rəqsi hazırlamışıq, oynayarız Gəldi! Gəldi! Nə gəldi, kim gəldi, ha? Pəncərə qırıldı, buna da Gədir mənim Bayaq mənə dedi ki, utanıram zəng eləməyə. Dedim, gələndə sən bura çatanda bir dənə balaca daş götür, vır pəncəriyə, özüm səni gəlib qarşılayacam. İndi bu yazıq yəqin balaca daş tapmayıb, biraz iri daş turlayıb, sındırdı. Dedim, onu bir dənə qarşılayayım, gəlin, yaxşı. Mənə sormayayım, gəlin. Xudi!
Hadi gel. Kaynattın et onu ya. Geldim. Hadi. Ayıp da bu ne da? Nedir mellim? Ne da? Hudu mellim özü gelebilmedi. Dil işim var. Bey özü geldi. Ha gelsin de gelsin çetsin seni görüyor. Hani ya gelsin de? Hudi. Ne? Hudu. Ha bu ne da? Amel dolamısın. Ha bu iki tane çürekeni birbirinin üstüne koyandı. Bir tane çürekeni elemir ha. Ha durun basın bari bu ne da? Dedim rekt olma. Aa Nazanin. O çanik kaynardı. Ne? Kaynardı. Ne? Ged o çaniki getir bir dene. Baş üstü. Ged o çaniki getir bura. Gördün? Bala şiir. Sana göre getir kaynar su getirmeye. Az getir kaynar su getirmeye. Gel çanaradan kedini. Kedini. Balaca şiir. Ha veren şey yazın onlar bunun vidna fasonuna bak. Dış adamı. Dış adamı geçir. Geçir. Ben de geyir. Ben de geyir. Ben de geyir. Ben de geyir.